Allahumma salli ala Muhammed ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdu essenâ'u lillahi rabbil alemin. Vel akıbetu lilmuttakin. Summa salatu ve selamu ala rasulillahil emin. A'ani ebel kasimi Muhammed. Sallallahu aleyhi ve alihi ve sellem ve ala ahli beytihi tayyibine tahrine al-ma'sumin. Siyyama namusu d-dahir ve aliyyil asr Hujjat ibn al-Hasan accelallahu ta'ala farajahu al-sharif ve la'natullah ala a'adaihim ecma'in. Rabbi şrah li sadri ve yessir li emri ve ahlul uqdatan min lisani yefkahu kavli. Esselamu aleykum ve rahmetullah. Hudavendi muteal bu mübarek ayda ibadet itaatlerimizi kabul eylesin ve dualarımızı, münazatlarımızı kabul eylesin ve İmam Zaman Ağa'nın zuhurunda tecil eylesin inşallah. Mübarek ayın 23. duasında buyurur: Allahümme ğsilni fihi minez zunub ve tahhirni fihi minel uyub ve antahin kalbi fihi bitakval kulub ya muqile asaratil muznibin. Bu dua 3 hisseden ibaretti. Birinci hissesinde Allah'la istiğası eləyirik, Allah'tan istəyirik ki, bu mübarək ayda bizim günahlarımızı yusun, ğəsl eləsin. Çoxlu səbəblər göstərirlər günahların aradan getməsi üçün, yuyulması üçün. Amma Ali İmran suresinin 31. ayəsində Xudavənd-i Mutaal fərqli və ən üstün səbəblərdən birini göstərir, buyurur: قُلْ اِنْ كُنْتُمْ تُحِبُّونَ اللّٰهَ فَاتَّبِعُونِ يُحْبِبْكُمُ اللّٰهَ وَيَغْفِرْ لَكُمْ زُنُوبَكُمْ. Buyurur, eğer istesez ki sevesiz Allah'ı ve Allah da sizi sevsin, buyurur ki tabi olun mene, Ağa Resulullah'a tabi olmak ve dalıcan buyurur وَيَغْفِرْ لَكُمْ زُنُوبَكُمْ. İki tərəfli məhəbbətin, eşkin, bir-birinə bağlılığı günahların yuyulmasına səbəb olar. İki tərəfli məhəbbəti əldə etmək üçün mütləq Ağa Rasulullah'a tabi olmaq lazımdır. Peyğəmbər əleyhissalama tabi olmaq, onun sünnətinə riayət etmək, buyurduqlarını yerinə yetirmək ki, təbii ki, hamısı Allahdandır, Allahındır, günahların yuyulmasına səbəb olar. İnsan gərək bilsin ki, onun günahlarını yalnız və yalnız Allah keçə bilər. Allah onun günahlarını yuya bilər. Allahdan başqa bir varlıq yoxdur ki, onun günahlarını yusun. Ali İmran suresinin 193. ayəsində buna göstərilən səbəblərdən biri də budur ki, Rabbena, İnnena semi'na munadiyen yunadi lil iman en aminu bi rabbikum fa amenna. Rabbena faghfir lana zunubena ve kaffir anna seyyiatina ve tevaffana ma'al abrar. Demeli burada 3-4 mətləb var ki, Xudavənd-i Mutual bizə buyurur, günahların yuyulması üçün buyurur. Birinci budur ki, insan iman nidasını mütləq eşitməlidir. Rəbbindən eşitməlidir
və qəlbinə qəbul etməlidir, iman götürməlidir. Və dalıcan buyurur ki, dedilər ki, ilahi bizim günahlarımızı bağışla. Yəni, Allahla rabitəli olmasa insanın hərəkətləri, əqidəsi, təfəkkürü, əməli, insanın dili gəlməz Allahdan bağışlanmaq istəsin. Və sonluqda buyurur, və kəffir ənnə səyyəatina, bizim günahlarımızı ilahi bağışla və təvəffəna mə'əl əbrar və nəticə budur ki, bizi gözəl insanlarla bərabər elə, elə et ki, biz həm dünyada onlarla yaşayaq. Dünyada onlarla yaşamağın mənası budur ki, insanın əqidəsi, təfəkkürü onlarla olsun. Və ilahi bizə bəxş elə, biz onlarla ölək. Yəni, onlarla məşhur olaq və məşhur olaq. Duanın ikinci hissəsində buyurur, və təhhirni fihi minəl uyub. İlahi, bu mübarək ayda eyiblərdən ibarət olan hərəkətlərimizi yu, təmizlə, pakla. Doğrudan da xoş olsun o insanların halına ki, onlar öz eyiblərindən xəbərdardırlar. Burada da əgər insanın eşidən qulağı və görən gözü olmasa, insan eyiblərini görə bilməz. Allahdır ki, insanın eyiblərini insana göstərir. O insanlar ki, qəlbləri Allahla döyünür, Xudavəndi Mutual onların eyiblərini onlara göstərir. Və illa, əgər insan o cür olmasa, Allahla qəlbi döyünməsə, yəqin ki, eyiblərini görməyəcək. Əslində, eyiblərini görür, amma etdiyi eyibləri eyib bilmədiyi üçün onu eyib görmür. Və illa bütün insanlar elədikləri səhvləri başa düşürlər. Və üçüncü hissədə buyurur, Van tahin qəlbi fihi bi təqvəl qulub. İlahi, elə ki, mənim günahlarımı yudun, elə ki, eyiblərimi örtdün, hifz elədün, bağışladın, həm günahlarımı bağışladın, həm eyiblərimi bağışladın, mənə göstərdin, mən özümü düzəltdim. Bundan sonra buyurur, Van tahin qəlbi fihi bi təqvəl qulub. Buyurur, bu mübarək ayda qəlbin təqvası ilə məni imtihan et. Bu da işarədi Hücərat suresinin 3-cü ayəsinə ki, Xudavəndi Mutual buyurur, İnnəl-ləzinə yəğuldunə əsvatəhum əndə Rasulillah. Onlar ki, Allahın Rəsulunun qarşısında səslərini boğarlar, səslərini alçaqdan götürərlər, ədəbsizlik etməzlər, buyurur, Ulaikəl-ləzinə əmtəhanəllah qülubəhum lüttəqvə. Buyurur, onlar o kəslərdilər ki, Allah onların qəlblərini imtihan eləyib təqvanla. Gərək hələ bunlar Ağa Rasulullahın qarşısında ədəbə riayət edəcəklər, yoxsa yox. Deyirlər, belə bir hekayə var Ağa Rasulullah bir dəfə Mədinədən uzaqlaşanda. Gördü ki, bir çobandır. Çoban Ağa Rasulullahı görəndə tez üstü başın ki çıxartmışdı, təzədən giyinir. Ağa Rasulullah yaxınlaşanda buyurur ki, gecə qoyunları təhvil verəndən sonra buyurur ki, çobanlıqdan səni əzl eləyirəm, çıxartıram. Ərz eləyir ki, ya Rasulallah, mən hansı ədəbsizliyi elədim ki, sən məni bu işdən çıxartırsan, layiq bilmirsən. Ağa Rasulullah buyurdu ki, sən paltarlarının hamısını çıxartıb uzanmışdın, ədəbsizlik eləmsən. Dedi, ya Rasulallah, məni heç kəs görmürdü. Ağa Rasulullah buyurur ki, Allah ki görür. Yəni, Allahın Rəsulunun qabağında əgər ədəbə riayət olunsa, o elə Allahın qabağında ədəbə riayət olmaq deməkdir. Dalıcan buyurur, ləhum məğfirətum əcrun azim. Onlar ki, qəlbləri təqvadan imtihan olur, onlar üçün mütləq şəkildə məğfirət var və əcr-i əzim var. Əcr-i əzim odur ki, Allah-u Teala Meyrac hədisində buyurur ki, bir dəstə müminlər var. Mən gündə onlarla, onlara 70 dəfə baxaram və hər dəfə onlar ilə 70 kəlmə kəsərəm və hər kəlmə kəsdikcə mənzilətlərini, məqamlarını 70 dəfə artıraram. Əgər insan əcr-i əzim istəyirsə, böyük əcr-i əldə etmək istəyirsə,
mütləq gərək iki şeyi olsun. Birinci, qəlbi imtihandır ki, qəlbi təqvanla imtihan olunsun. İkinci, məğfirəti əldə etsin. Əgər bu iki şey olsa, mütləq Allahın rizvanını əldə etmiş olacaq. Və sonluqda buyurur, Ya muqilə səratil muznibin. Yəni, ey o varlıq ki, mənim günahlarımı, bizim günahlarımızı nadidə tutursan, görməməzliyə vurursan özü, bəzən günahlarımızı hesab eləmirsən. Əlbəttə, iki dəstə insanlar var günah əhlindən. Bir dəstə insanlar olardılar ki, onlar günahlarını eləyərlər, amma Allaha da hesab eləyərlər. Bir dəstə insanlar var ki, onlar Allahı hesab etmədən günah eləyərlər. Yəni, onlar artıq günahı günah bilməzlər. Amma burada buyurur ki, Ya muqilə səratül muznibin, ey o varlıq ki, əgər biz günah edərkən səni hesab eləyiriksə, deməli bu, nəfsimizə güc gəlməməyin səbəbindəndir. Allah da bu vaxt günahlarımızdan keçir, günahlarımızı görməməzliyə vurur özünü. Allah Teala və Tebarək inşallah bu duanın mahiyyəti ki, həm günahların yolmasıdır, həm eyiblərin görsənməsidir və həm də qəlblərin təqvanın imtihan olmasıdır. Xudavəndi mütəal tofiqini bizdən əsirgəməsin və bu mübarək ayda həm günahlarımızı görməyi bizlərə qismət eləsin və həm günahlarımızı silməyə bizlərə tofiq, inayət eləsin inşallah. Allah Teala və Tebarək İmam Zaman ağamızın da zuhurunda təcil eləsin və əməllərimizi, ibadət itaətlərimizi bu mübarək ayda bizdən qəbul eləsin inşallah. Elhamdülillahi Rabbil Alemin. Ya Ali, Ya Azim, Ya Gafur, Ya Rahim, Ya Ali, Ya Azim, Ya Gafur, Ya Rahim, Entel Rabbul Azim.